Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Amerikalı aktyor Gilbert Gottfried 67 yaşında vəfat edib. Axşamaz xəbər verir ki, bu barədə aktyorun ailəsi onun rəsmi Twitter hesabında məlumat yayıb. Bildirilib ki, Gilbert ötən gün uzun sürən xəstəlikdən dünyasını dəyişib. Qeyd edək ki, o komediya ustası idi. Problemli uşaq Beverly Hills polisi ki, Gilbert kimi filmlərdə rol alıb. O, həm də bir çox animasiya filmlərində obrazların səsləndirilməsində iştirak edib. Bunlardan ən məşhuru isə Ələddində tutuquşu Yaqonu səsləndirməsidir.